O qohum əqrabada hamıda bir tanınmış bir belə ortalığı açan bir belə adam olur ki, elçiliyə falana gedəndə deyirlər ki, falan kəs qeydə səni görsünlər də. Sən belə qohumdan, əqrabadan təkliflər gəlirmi? Gəlirsə içində beləsi varmı az? Əli yalnız çəksin öz başına, evlənən son soy evlən, hara parsız onu? Yo, belə söhbətlər mən... olur, yoxsa özün bilirsən, getmirsən. Qohum falan, yox, mən məhsində belə çox ciddi adamım, mən bütün qohumlar bilirlər. Aha. Heç belə toya çağırmağa risk eləmirlər, doğrudan. Nə danışırsan? Valla, çox belə nadir hallarda olar ki, duraram, hansısa bir qohumun toyuna gedərəm. Aha. Hə, biraz belə tərəflərim var, amma bir dəfə bir dostumuz vardı, dedi ki, bəs elçiliyə gedirik. Yetimin de heç kimi yoxdur, kuruğuna bak da mənim kimi bir dostum. Gedək cirim, cirim ciddi elçiliyə. Baş bilən kimi də mənəm indi bu gəldi. Sən getdin. İlk dəfədir gəlirəm. Onda toylar mübarək. Hə, gəldim, oturdum. Biraz mənə çatmır, bu ciddi məsələdir. Oturanda fərqinə vardım ki, bu adamlar sabah evlənəcəklər. Hər şey də məndən asılıdır. Dayı necəsiz? Dayılar da oturublar, əmi, dayı belə ciddi adamlar. Baxırlar ki, bunlar gəliblər. Adətənə niyə görə biz o məclisin adamı deyirik də? Onda var, bir yaşım az idi, 22-23 yaşım var. Dedim ki, dayı belə... Qız sizdən, oğul bizdən, siz kinoda gördüklərimi falan dedim. Yəni, uzadmağın nə adı var, indi kişiyik, siz də kişisiniz, siz bilirsiniz biz nəyə gəlmişik, biz bilirik siz nə. Belə bir dənə qatdım, qarışdırdım, ata da utandı, əmi qayıtdı ki, hə, yo, mən biraz səni tanıdım, maşallah, bura şov yeri döyürəm, ha. Kişi necə adamdır, nə dedim, ha, belə də, nəsə belə oldu ki, okey oldu. Aha. Qız okey oldu da, elə bil verirlər bizə qızı. Amma o hansı ki zonada olar, şirin çay vermirlər, şirin süd verirlər. Onu bir dəfə düşünürəm. Valla, şirin süddən gəldi belə. Biz də əvvəldən raşotu düz götürməmişik, vafili-mafili işlər eləmişik orada. Südü də məcbur içməliyik. Razıyıq da biz də. Hamı südü getdi, qoyduq. 6-7 dəqiqədən sonra vəziyyət gərginləşir. Amma indi onlar başlayıb da danışmağa ki, yəni bunların gələcək həyatında bax, hamı cavab deyirdi. Bu dəqiqə özümüzə cavab deyirdi. Doğrudan o vəziyyət. Bəy qovrulur içində, bax o vəziyyətdir də, adam istəyir nişanı qayıtlanam, o hərini atmını də. Birdən mən durdum əyəla ki, dayı inşallah bu qabıya tez-tez gələcəyik, bura da bizim öz evimizdir, dayı ki, gənc qovursa da yekunlaş da, bildim dayı evlənim. Bunlar evlənim, biz niyə bir avur olaq, ayıqlıq bizim, bu nə adətdir, belə ondan sonra yekunlaşdırdım ki. Bu da sənin birinci avrıcı elçiliyin oldu. Hə, ondan sonra getmədim.